turnirin artık şahmat kalendarında yeri var ve bütün dünyanın şahmatçılarının fikirleri ve istekleri odur ki, bak, bu cür möhtəbər yarışda iştirak etsinler. Bu dəfə də ənənəvi olarak bu turnirde dünyanın en güçlü şahmatçıları iştirak edir. 7 ölkənin nümayəndəsi var. Bilirsiniz ki, hal-hazırda turnirimizin liderlerinden olan Şəhriyar Məmmədyarov ve Richard Rappert'dir. Turnirin baş sponsoru Sokar şirkətidir. Turnirin keçirilməsi Vüqar Əşimov Şahmat Fondu tərəfindən həyata keçirilir və təşkilatı dəstək Azərbaycan Gənclər İdman Nazirliyi və Azərbaycan Şahmat Federasiyası tərəfindən baş verir.